Sen yerini buradan saldım, elə məhəbbətlə qucaqlaşıb yatarsınız. Esedim, mənə görə çox pijurat eləmə qadağım, ailənin düzənini pozma. Mən elə divanda yatacağım, siz rahat yatarsınız burada. Məhəbbət gecə yatanda səyəxləyirik, şillə vurur, təpi yatır. Sən mənim əvəzimdən gəl bircə gecə məhəbbətlə yat, gör mən bacın nələr çəkirəm də. Bircə o qaldı ki, bacın nərinə bir yastığa baş qoyur. Bir yastığa niyə baş qoyursan, baş ayaq yatasınız. Onsuz da mən özüm də məhəbbətlə baş ayaq yatıram də. Burada nə var ki? Ay sevda, başı oynadım. Məhəbbət su bilməsin. Yox, bilməyəcək. 20 dənə paltıq var, nasıl yazmışdı. O neçəsini xaltır elə istifadə eləməyibsən, sən düzəlməyibsən. Sən çoxdan düzəlməliydin. Ay Talib, deyirəm ki, o həkimə deyəsən bəlkə. Həmcə o balçıqdan bir qaşıq içirdim. Bəlkə o həkimlə danışasan, ondan iki qaşıq içəm. Necə, üç qaşıq içərəm. Təki düzəlim. Çevir, sən onu çevir. Az onu başqa vurmalısın, onu hara içirsən? Hadi ya beləsən, ben bu evde kalamarım. Ben deyicim bu evde kalsam havalanarım. Elə ayak baş tepkiləşir. Elə söyləcəksən.